Azərbaycanda həkimlərin əmək haqqısı artırılacaq. Səncər TV xəbər verir ki, bunu İcbari Tibbi Siğorta üzrə Dövlət Agentliyinin sədri Zaur Əliyev qurumun fəaliyyəti ilə bağlı hesabatı təqdim edərkən deyib. Onun sözlərinə görə, tibbi ərazi bölmələrini idarə etmə birliyi publik, hüquqi şəxsin tabeliyindəki tibbi müəssisələrində çalışan səhiyyə işçilərinin əməyinin ödənilməsi qaydasına dəyişikliklər edilməklə 31 ixtisas üzrə çalışan həkimlərin aylıq əmək haqqlarının bütün məcburi tutulmalardan sonra tam məbləğinin 1000 manata çatdırılması nəzərdə tutulur. Zaur Əliyev əhaliyə göstərilən tibbi xidmətlərin keyfiyyətinin daha da yüksəldilməsi və tibbi işçilərinin sosial rifahının yaxşılaşdırılması istiqamətində davamlı tədbirlərin həyata keçirildiyini bildirib. Bu, səhiyyə işçilərinin əməyinin ödənilməsi qaydasına cari il üzrə ediləcək sayca 5-ci dəyişiklikdir. Çalışırıq ki, tibbi xidməti alan tərəf məmnun olduğu qədər xidməti verən tibbi işçiləri də icbari tibbi siğortanın tətbiqindən razı qalsın. Məqsədimiz tibbi işçilərinin sosial rifahının yaxşılaşdırmaq və tibb xidmətlərin vətəndaşlara əl çatanlığını təmin etməkdir. Hazırki artım 31 ixtisas üzrə çalışan 8000-ə yaxın həkimə şamil olunacaq. 17 ixtisas üzrə çalışan həkimlərin maaşında artım 2 dəfəyə dək təşkil edəcək. 14 ixtisas üzrə çalışan həkimin maaşındakı artımı isə 20-90% arası dəyişəcək. Maliyyə imkanları artdıqca çalışacaq ki, səhiyyə işçilərinin əməyinin ödənilməsi qaydasına yenidən baxaraq onların sosial müdafiəsini daha da gücləndirək.